Kürdəmirdə isə saqqal yox, susuzluq problemi yaradır. Belə ki, Kürdəmirdə əkin sahələri susuzluqdan məhv olur. Fermerlər deyir ki, min bir zəhmətlə becərdikləri sahələr suvarma suyunun olmaması səbəbindən məhv olur. Bəs adiyyatı qurumlar əkin sahələrinin məhv olmasının qarşısını niyə almır? İndi biləcəyik. Bir həftən çoxdur, mən ora qaçıram, bura qaçıram, su verən də yoxdur. Taxılımız da batır, yanır. Kürdəmirdə Aseraqro şirkətindən torpaq icarəyə götürən sahibkarlar suvarma suyunun olmamasından şikayətlənirlər. Onlar bildirirlər ki, bu il həmin şirkətdən əkin məqsədi ilə 100 hektar torpaq sahəsi icarəyə götürüblər. Alınan sahəyə xeyli vəsait xərcləyərək taxıl əkilib və aqrotexnika qulluq edilib. Mərhələdə sahələr suvarılsa da son 15 gündə suvarma suyunun səviyyəsi aşağı düşdüyündən məhsul tələf olmağa başlayıb. Mövcud problem rayonun Ərşəli, Ərəbqubalı və Məhərrəmli kəndlərində də hökm sürür. Biraz arpa burada əkmiş, üstündən yanır, su yoxdur. Burada şirkət deyirlər, nə deyirlər, başı olana çıxmı gəlir. Burada onlarla da savaşırıq. Taxılımız əldən gedir. Suyu da görürsünüz, suyumuz da yoxdur. Öz vəsaitimizdən də buradan kanal atdırırlar bizə, atmışıq. 15 gündür burada gecə gündüz işləyirik. Gəlir, su kəsirir, şirkət öz kəsir, öz yeri sulayır. Məsələ ilə bağlı Aseraqro MMC şirkətinin bölgə üzrə direktoru Əkbər Vəzirov bildirdi ki, şirkətin cəmi bir nasos stansiyası var. O da bütün sahələri suvarmağa bəs etmir. Bundan başqa, Girdiman çayı üzərində olan digər su nasos stansiyasında nasos nasazlığından bu vəziyyət yaranıb. Həmin nasos işə düşdükdən sonra bütün ərazilər suvarma suyundan təmin olunacaq. Səbəb, yağış yağdığına görə suvarmanı dayandırmışlar. Sonra da bu nasos işləmədi bir həftə. Belə, yəni, suyun suvarma sistemlər idarəsi gəldi, təcili tədbir gördü, remont elədilər, vuruldu, indi normal qaydada su verilir. Vahid Fəxri, Fidan Səfər, Space Xəbər, Kürdəmir.